Ermənistan əhalisinin bütün bölgeler üzrə kəskin azalması prosesi devam edir. Pandemiya dövründə sərhədlərin bağlanması səbəbindən demək olar ki, dünyanın bütün ölkələrində əhalinin sayı ilə bağlı müsbət məlumatlar müşahidə olunur. Amma Ermənistana sərhədlərin bağlanması da kömək etmədi. Ölkə əhalisi fəlakətli sürətdə azalır. Bu sözləri Ermənistanın tanınmış iqtisadçısı Ara Galoyan deyib. Onun sözlərinə görə Ermənistanda həm şəhər, həm də kənd əhalisi azalır. Rəsmi məlumatlara görə ötən il, məsələn, Gümrüdə 112,5 min əhali yaşayırdı. Bu il rəsmi rəqəm 111 mindir. Eyni tendensiya Ermənistanın bütün vilayət mərkəzlərində müşahidə olunur. İstisnasız olaraq, keçən illə müqayisədə bütün rayon mərkəzlərinin əhalisi azalıb. Galoyan ötən illə müqayisədə sakinlərin sayının daha çox azalmasının Qafanda, Gorusda, Meğri və Qarakilsədə müşahidə olduğunu vurguluyub. Bir sözlə, bu gedişlə Zəngəzur və Tavuş vilayətlərində bir neçə ildən sonra bir erməni belə qalmayacaq. Bu regionların əhalisi kütləvi şəkildə paytaxt İrəvan istiqamətinə köç etməyə davam edir, deyə erməni iqtisadçı əlavə edib.